Değerli kardeşlerimiz, değerli büyüklerimiz, değerli atalar ve analarımız, bazılarımız. Bu gece çok mübarek bir gecedir. Bu gece çok bereketli gecedir ve bu gece çok farklı bir gecedir. Bütün gecelerden farklı, bütün saatlerden farklı. Eğer etrafınıza baksanız, hakiki manada bu mescitte hususi bir güzellik görürsünüz. Gelen insanların çokluğu hem bizi hem de mescid ehlin heyrete getirir. Buraya gelen insanlar hamısı kalbinde ilahi eşk, mehabbet olan insanlardır. Buraya gelen insanlar milletine, halkına, vatanına, torpağına bağlı olan insanlardır. Buraya gelen insanlar Allah yolunda her an malından, canından, her şeyinden geçen insanlardır. Çünkü bu insanların bir hedefi var. O da öz Rabbilerine kavuşmaktır. Allah Resulü'nün vasıtasıyla, sahabelerin vasıtasıyla, güzel ehli beytimizin vasıtasıyla ve bu günlerin şehidi Hazreti Ali ibn Ebi Talib'in vasıtasıyla. Değerli kardeşlerim, bir daha her birinizden xahiş edirik. Arka cərgede olan insanlar karşıya geçsinler. Mescidin heytinde dayanan insanlar var. Qapı arxasında mescide girmek isteyen insanlar var. Onlar için de şərait yaradaq ve onlar da inşallah yer tapıp eyleşsinler. Buraya gelen insanlar heç biri məscid tərəfindən dəvət olunmuyor. Siz bunu görürsünüz. Buraya gelen insanlar yalnız öz Rəbbiləri tərəfindən dəvət olunur. Buraya gelen insanlar yalnız Allah Resulü tərəfindən dəvət olunur. Buraya gelen insanlar yalnız Mola Ali ibn Ebi Talib ve Ehl-i Beyt ve güzel sahabelerimiz tərəfindən dəvət olub gelen insanlar. Ona göre bu mehabbetle, bu sevgiyle müqəddəs Allah kelamını dinlediniz. Size büyük teşekkürümüzü bildiririk. Ve değerli kardeşlerimiz, xahiş olunur, namaz kılan insanlar namazlarını bitirsinler. Arkada olan kardeşlerimiz, arka cərgelerde olan kardeşlerimiz karşıya geçsinler. Ve dikkatimizi inşallah mihraba yöneldik. Hürmetli, değerli Heydər Məscidinin imamı Hacı Rüfət kardeşimiz güzel sözleriyle, Allah kelamıyla, Allah Resulü'nün güzel hadisleriyle bizi Rabbimize doğru götürecek ve güzel izle bizi Rabbimize yakınlaştıracak. Cemaatimizin içinde eyleşen, buradan görülü değerli ziyalılarımız var, büyüklerimiz var. Bayağı da qeyd edildi, şehit atalarımız var, şehit kardeşler var. En esas Allah'ın kulları, Allah'ın bendeleri, yeryüzünün en isteyli, en sevimli insanları bu günleri Allah'ın beytine yığışırlar. Ve gelebilmeyen insanlar için de şerait yaranıp onlar evlerinden bizi izleyirler. Yaşlı atalarımız, analarımız, hastalarımız var. Allah Tebarek ve Teala onların ve bizlerin bu gece hazetlerimizi versin. Değerli kardeşlerimizin gecenin bereketinden inşallah binesim olmamamıza ve bu gecenin faziletli başa vurmamıza ve bu gecede Rabbimizin dergahında huzurunda bağışlanmamız için Muhammed ve Ali Muhammed'e ucalı salavat zikredeyim. Ve sonda hacımıza sözü vermemekten önce her birimizden karşımız var, hususen genç kardeşlerimizden ayak usta olanlar eyleşsinler ve bir daha karş edilir ne kadar imkan var. Karşı cergelere geçsinler ki arkada gelen insanlar ayak usta dayanmasınlar. Kardeşlerimizin, məscid ehlinin, analar, bacılar, umumən hayatta sesimizi eşidenler ve bizi izleyen azizlerimiz cemiyen selamatçılıklarına ucalı Muhammed ve Ali Muhammed'e selavat zikredeyim.
Son salavatımızı da ağamız İmam Zaman Əcəlləllahu Fərəcəhin salamatçılığına Muhammed ve Ali Muhammed'e ucalı salavat zikredir. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vel âgibetu lil muttegin. Es-salatu ve's-selamu ala seyyidina ve nebiyyina ve habibina Muhammedin sallallahu aleyhi ve alihi ve sellem. وعلى إخوانهم من النبيين والمرسلين وعلى الملائكة المقربين وعلى عبادك الصالحين رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي وأثبت أمري إلى الله حمد olsun alemlerin Rabbi olan Allah'a salam olsun Hazreti Muhammed Mustafa sallallahu aleyhi ve alihi ve selleme, onun paç ehli beytine, eshabına, seyyidlere, şehitlere, şeriflere, velilere ve siz değerli kardeş ve azlarımızın üzerine. Aziz ve değerli Müslümanlar, müminler, mescid ehli, her birinizi uca Allah'ın selamıyla selamlayıram. Gecemiz mübarek olsun. Gecemiz bereketli olsun. Gecenin bereketi her birimizin kalbine, ruhuna da olsun. Açığı bir şey ifade edeyim ki, cüme günleri cümede hutbe etmek bize asandı, rahattı. Sebebini sorursanız ne için? Çünkü cüme günü hutbe edeyende hutbeye gelen bütün mescid ehli bizi dinlemeye gelir. Ve sakit sakit, rahat rahat dinleyirler. Biz de yüreğimizde, kalbimizde olan dinimizin, İslam'ın değerlerini onlarla bölüşürüm. Ama Kadir gecelerinde biraz farklıdır. Hatibin misyası var, hitabet etmek. Ama hatibin alıcısı olmasa onun dili tutulur, danışabilmir. Onun için eğer bizim danışmamızı isteyirsinizse gerek sakit sakit dinleyesiniz. Bize lazım olan, hususi olarak bugün mevzunu gençlerle bağlı seçmişik. Diyersiniz Kadir gecesidir, Kadir gecesinden danışaq, ama özüm sizin huzurunuza çıkana kadar bir neçe defa özüme sual verdim. Kadir gecesinin faziletinden mi danışayım? Yoksa gençlerin mi, gençliğin mi faziletinden danışayım? Düşündüm belki mehşere Allah'ın huzuruna gidende Allah beni o kadar da sorgulamaz. Ne için Kadir gecesinin faziletinden danışmadın? Ama gençlere İslam'ın, Kur'an'ın, imanın, özlerinin değerlerini ne için anlatmadın diye bir korku içerisinde kalbimde yarandı. Onun için bugün mevzumuz gençlerdi. Sizi maraklandıran, sizi düşündüren, hayatınıza ışık tutan, belki ömrünüzün sonuna kadar lazım olan üç gencin hikayesini anlatacağım. Birinin adı tarihte bilinmir, diğerinin adı Cüleybib'di, birinin de adı Ebu Mehzure'di. Herisi farklı farklı hikayedir, ama farklı farklı hikaye olmasına bakmayarak bizim için içerisinde büyük ibret vardır. Gecemiz Kadir gecesidir. Kadir
adını Allah ona verdi. Rabbimiz bu geceyle bağlı Kur'an-ı Kerim'de bir sure nazil etti. Buyurdu ki Bismillahirrahmanirrahim İnna enzelnahu fi leyletil kadr. Biz onu, yani Kur'an-ı Kerim'i Kadir gecesinde nazil ettik. Aziz kardeşlerim, Allah evine üst tutup gelen kardeşlerim, ne için gelmişiz? Kadir gecesi ne demektir? Kadir gecesi bize neyi kazandırır? Biz bu gecenin faziletini, lütfünü, rahmetini, bereketini elde etsek, sonra hayatımızda ne değişir, ne baş verir? Onu Allah öz Resuluna sual verir. وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ Sen haradan bilesen Kadir gecesi nedir? Her şeyi Allah ona bildirirdi. Allah'ın dostuydu, habibiydi, sevgilisiydi, kuluydu. Her şeyi bildiği halde Allah bazı yerde Kur'an-ı Kerim'de öz Resuluna sual verir. Sen haradan bilesen Kadir gecesi nedir? O sual vasıtasıyla Allah Kadir gecesinin daha azametini, daha heybetini, daha hikmetini bizim dikkatimize çekir. Leyletul kadri hayrun min elfi şehr. Üç defa geçti. Nece bir gecedir ki bir balaca surenin içerisinde Allah üç defa Leyletul Kadr dedi. İnna enzelnahu fi leyletil kadr. Biz onu Kadir gecesinde nazil ettik. Ve ma edrake ma leyletul kadr. Sen haradan bilesen Kadir gecesi, Kadir ne demektir? Leyletul Kadr. Hayrun min elfi şehr. Kadir gecesi min aydan daha hayırlıdır. İçimizde tacir kardeşlerimiz var. Ticaret adına harada sermaye olsa, daha büyük sermaye olsa, ne kadar işlerle meşgul olsa, en büyük sermayeni elde etmek için bütün küçük bizneslerimizi, ticaretlerimizi bir kenara atıp daha büyüğüne kaçarız. Ömrümüzün sermayesidir Kadir gecesi. Sabahımızın sigortasıdır Kadir gecesi. Yaşayışımızın, hayatımızın yazısıdır Kadir gecesi. Aslında bu gece kaderimiz yazılır. Bu gece ömrümüz yazılır. Bu gece ruzimiz yazılır. Bu gece evleneceğimiz hanımlar hayatımızda defterimize yazılır. Bu gece aile kuracağımız hayat yoldaşımız defterimize yazılır. Bu gece sen ne kadar ömrünü sağa sola helak etsen de senin kısmetinde olan nasibin, ruzin yazılır. Bu gece gelen Ramazan'ın Kadir gecesine çıkarsan çıkmayasan o yazılır. Bu kadar mühim bir gece olduğu halde biz bu geceye nece bir cani olabilirik? Hele bir de düşünün, geçen gecede hatırlattık. Bu gece Allah öz dostunu, sevdiği büyük meleği Cebrail aleyhisselamı sizin için, sizin izzetinize, sizin şerefinize, sizin liyakatinize, sizin görüşünüze, sizin ziyaretinize gönderir. Allah'ın Resulü ile görüşe gelirdi Cebrail aleyhisselam. Ne için gelirdi? Bize çattırılacak haberleri göndermek için gelirdi, çattırmak için gelirdi. Allah buyurur ki, ey Cebrail, Resuluma bu haberi apar çattır. Ama bu gece Allah'ın Resulü için yok, senin için gelir. Herkes özü için çıkabilir. Burada oturan bütün kardeşlerimiz özü için çıkabilir. Elini sinesine vurabilir ki, bəli, mən Allah'ın Kur'an'da buyurduğu İbadur Rahman, Rahman'ın kuluyam.
Ve Cebrail aleyhisselam bu gece benim görüşüme gelir. Onun başka işi yoktur. Başka iş için gelmir yeryüzüne. Ve Allah 70 bin meleği gönderir bu gecede. 70 bin melek de senin için gelir. تَنَزَّلُ الْمَلَائِكَةُ وَالْرُوحُ ف۪يهَا بِاِذْنِ رَبِّهِمْ مِنْ كُلِّ اَمْرٍ Bu gece melekler ve ruh Allah'ın emri ile yeryüzüne inerler. Gece ne vakit başlayır? Şam ezanı oldu. İslam'da Şam ezanı oldu. Gece başlayır. Sübh ezanı oldu. Artık gece bitir. Ama bu gece nece bir gecedir ki Allah fecirden bahsediyor. Fecirin doğuşuna kadar selamun hiye hatta metla'il fecir. Fecir doğana kadar bu gecede melekler sağa sola karşısına çıkan iman sahiplerine, tekva sahiplerine salam verirler. Ve bu gecenin alametleri de var. Seher açılanda iki Qadir gecesini arkada koyduk. Demirik o iki Qadir gecesiydi, iki Ahya gecesiydi. Biri bu gündü, hele karşıda Ramazan'ın tek olan geceleri var. Allah Resulü buyurur ki, aslında Qadir gecesinin seherinde güneş doğanda, şimdi yorgun olup yatmasak, görsek güneşi, güneşin şuası insanın gözünü yandırmaz, kamaştırmaz. Rahatlıkla güneşe bakabilirsiniz. Ve gecenin havası ne soyuq olmaz, ne isti olmaz. İnsanı ne üşütmez, ne istilendirmez. Özüne məxsus bir mülayim havası olar. Bir şey de dikkatinize çatdırım ki, 23. gecenin, aslında bu gecenin de üzerinde İslam alimleri çok dayanıklar, Qadir gecesi olma ihtimali olarak. Ama meleklerin gitmediği, girmediği yerler var. Bilir saradı, ey şirət məclisi olan yerler. Allah adı çekilmeyen məclislər. Allah'a üsyan edilen yerler. Günah işlenilen yerler. O yerlere melek dahil olmaz. O 70 bin melekten o yerlerin nesibi olmaz. Necə ki o yerlere girmezler, eyni zamanda kalbine kini, nifreti dolduranların da yanından, sağından, solundan geçmezler. Çünkü Allah Ramazan ayını rahmet ayı olarak, bereket ayı olarak indirdi. Bağışlanma ayı olarak indirdi. Allah'ın Resulü buyurdu ki, Ramazan ayında bağışlanmayan insanlar bəs nə vaxt bağışlanacak? Fürsət idi özünü Allah'a bağışladasan. İndi Ramazan ayı gəlib sən bağışlanmırsan, bəs nə vaxt bağışlanırsan? Və mübarək Qədir gecəsi bir fürsətdir ki, güç eləmişik. Əslində sən kiminsə nifrətini qəlbində daşıyırsansa, o insanın heç xəbəri yoxdur sən ona o qədər nifrət duyursan. Niyə İslam deyir qəlbini boşalt? Bir qəlbdə iki sevgiyə yeri yoxdur. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, Əl-qalbu haramallahi fələ tuskin haramallahi qayrallah. İnsanın qəlbi Allah'ın hərəmidir. Allah'a məxsusdur. Necə sənin xanımın sənin məhrəmindir, evin sənin hərəmindir, ora yad adamın, yad ünsürlərin girməsinə imkan verməzsən, sənin qəlbin də Allah'ın hərəmidir. Allah istəmir orada ondan başqasına yer verəsən, onun sevgisindən başqa sevgiləri hakim eləyəsən. Və mələklər, 70 min mələk gələr, yer üzünü cəzər, ziyarət eləyər, bir günah, fitnə fəsad olan məclislər, fitnə fəsad olan yerlərə mələk girməz, bir də fitnəni, fəsadı, kini, nifrəti qəlbinə güc eləyən, özünü onunla gücləyən insanların da qəlbinə daxil ola bilməz, ruhuna sığal çəkə bilməz. Çünki qapıları bağlayıbsan, rəhmət qapılarını bağlayıbsan, İn terhem turhem. Allah'ın Resulü buyurur ki, rəhm elə, rəhm olmasan. Yerdəkilərə mərhəmət edin ki, göydəkilər də sizə mərhəmət etsin. İn terhem turhem. Sən rəhm elə, bağışla, keç, bu gecəyə xatir keç. Atanın qəlbini qırıbsan, ananı incidibsən, hara gedirsən, sualına cevap vermeden Allah'ın evine gelipsen,
Qədirin fəzilətini yaşamaq istəyirsən, yaşaya bilməzsən. Allah buyurur ki, mənim rizam sənin ata-ananın razılığında gizlidir. Ata-ananı razı salsan, məni də razı salarsan. Atanı qəzəbləndiribsən, ananı qəzəbləndirirsən, ay oğul, hara gedirsən, gedirəm qədirin fəzilətini yaşayam, yaşaya bilməzsən. Qayıt, onun get könlünü al, əlindən öp, halallığını al. Yaxud küsülüsən atanla, ananla küsülüsən. Xanımını döyüb evdən çıxıbsan, övladını incidib evdən çıxıbsan. Qədirin fəzilətini yaşayasan, yaşaya bilməzsən. Çünki Allah bir qəddə iki sevgiyə yer verməz. Həm şeytana fürsət verəsən, kini, nifrəti, qəzəbi qəlbində doldurasan, həm də Allahın rızasını bu işlər ikisi bir yerdə mümkün deyil. Gələk gənclərdən dedik, gənclərin əhvalatına. Xəlifələrin birinin dövründə yaşanır, bir gənc təqvalı gəncdir. Hər gün gedər, məsciddə namazını qılar, Qur'anını oxuyar. Yolunun üzərində də bir əxlaqsız qadın min bir hilə ilə, oyunla onu yoldan çıxartmağa çalışar. Gənc də hər dəfə o xanımın hiləsindən, fitnəsindən aləmlərin Rəbbinə sığınar, gedib məsciddə ibadətini eləyər, yenə də evinə qayıdar. Yenə günlərdən bir gündür, həmin gənc səhabə məscidə gedir, məsciddə ibadət eləyir, Allaha dua eləyir, Qur'an oxuyur. Qayıdıb evə gedəndə həmin xanım bu dəfə hilələrini, fitnələrini biraz da artırar. O gənci bir təhər evə salar. O gənc evə girəndə Qur'an-ı Kerim'den bir ayet yadına düşer. Şeytandan onlara bir vesvese tokunanda onlar ürperirler, titriyerler, özlerine kaydarlar. Təxmini məalını dedim, bu ayet həmin gəncin yadına düşer, titriyer vücudu, titriyer, titriyer, özündən gedər, Allah deyib özündən gedər, yerə yıxılar. Həmin xanım da qorxu içərisində ətrafından bir neçə nəfər adam çağırar ki, onun bu gəncin ruhsuz canını aparıb qapılarının ağzına qoysunlar. Qapını döyərlər, gəncin atası çıxar, biraz gözləyər, görər ki, gənc özünə gəldi, ayıldı, ey oğul, nə olub sənə? Sən birinci dəfədir belə halına şahid oluram. Nə baş veribdi? Gənc başından keçən hadisəni atasına danışar. Və Qur'an-ı Kerimin ayəsini deyər ki, bu ayə yadıma düşdü, vücudum titrədi, özümdən getdim. Ayəni deyəndə bir də vücudu titrəyər, Allah deyər özündən gedər, ruhunu tapşırar. Tarixdə gəncin adına rastlamaq olmur, rast gəlmək olmur, adı yoxdur. Dövrün, zəmanənin xəlifəsi hadisədən xəbər tutar, aparıb gənci dəfn edirlər. Atasına deyər ki, nə üçün gəncin əhvalatını mənə danışmadınız, dəfni üçün məni çağırmadınız? Gedib qəbrini, məzarını ziyarət eləyər, Ər-Rəhman surəsində olan bir ayəni xatırladar ki, Rəhmandan qorxanlara Allahın iki cənnəti var. Məzardakı gənc cavab verər ki, Allah mənə o iki cənnətin ikisini də verdi. Allah qorxusundan ürpərən qəlblər, Allah qorxusundan titrəyən qəlblər, bir günahla qarşı-qarşıya gəldikləri zaman mən aləmlərin Rəbbindən qorxuram deyib aləmlərin Rəbbinə sığınan gənclər uca Rəbbimiz buyurur ki, ahirətdə, məhşərdə heç bir kölgənəcək kölgənin olmadığı bir zaman, heç bir sığınılacaq yerin olmadığı bir zaman,
Korkunun, dehşetin, vehşetin insanların bütün ruhunu, kalbini titrettiği zaman o gençler Allah'ın erşinin kölgesinde kölgelenerler. Sual verirler. Bizim bundan sonra ne kadar yaşayacak ömrümüz var? Dünya dediğimiz yer fani bir yurt, fani bir yer değil mi? Dünen gözümüzün karşısında uşak olanlar bugün gençler. Dünen biz genç idik, indi orta yaşlıyız. Dünen orta yaşlı gördüklerimiz saçı sakalı ağarmış aksakallardılar. Allah Kur'an'ında bahsediyor ahiretten. Allah Kur'an'ında bahsediyor ettiğimiz emellerin mukabilinde ahirette alacağımız azaptan, cezadan yahut mükafattan. Biz ahirete inanırıksa, Allah'a inanırıksa, Allah'ın Resuluna inanırıksa, bayağı kardeşimiz dedi, Hazreti Ali Aleyhisselam'a inanırıksa, onu sevir ise, Allah'ın Resulü buyurur, seven sevdiğine benzeyer. Allah'ın Resulü neceydi? Neceliğini değil, bir denesin. Cüreylim adında bir genç. Her bir şey için gelirdi Allah Resulü'nün yanına. Cüleydib'in de derdi var idi. O da bir şey için geldi Allah Resulü'nün yanına. Yorulmuyorsunuz? Muhammed ve Ali Muhammed'e salavat zikredin. On dört mevsimin paç ruhlarına salavat zikredin. İmam Zaman Ağa'nın zuhuruna zemin yaradan gençlerden, bendelerden, müminlerden olmamız için Muhammed ve Ali Muhammed'e salavat zikredin. Herkes bir şey için gelirdi Allah Resulü'nün yanına. Bir genç var idi, adı Musab İbni Ümeyr idi. Dövrünün en zengin ailesinde büyümüş genç idi. Bahalı ətirlər vururdu. Mədinənin küçələrində keçəndə hamı hiss edirdi ki, bu küçədən keçən Musab olub, Musabın ətiridir. Bu ətiri ancaq bu bahalı ətirləri Musab tuta bilər. Allah Rəsulunu gördü, ona iman gətirdi. İman gətirəndən sonra Allah Rəsulunun yanında tələbə olduğu üçün atası, anası onu tərk elədi. Dedi, ya bizi seçəsən, yaxud da Allah Resulü'nün yanına get, bizi tərk elə. O da Allah'ın Resulü'nü seçdi. İslam'ın blokada dövründə, 3 illik blokada dövründə müsəlmanlara elə bir baykot eləmişdilər ki, nə alış-veriş olardı, nə qız alıb verilərdi, nə ticaret əlaqələri var idi, nə kimsə onların qohum əqrabası onların yanına gedib gələ bilərdi. Bu vaxt Musab da bunlardan biriydi. Artık Musa yavaş yavaş o təzə paltarlar köhnənməyə başladı, ətirlər getdi, o qədər arıqladı ki, dərisi vücuduna yapışacaq hala gəldi. Allah Resulü sallallahu aleyhi ve aleyhi ve sellem hər dəfə Musab ibn Ümeyrə baxanda ağlamağa başlayır. Soruşurlar sahabələr ki, ey Allah'ın Resulü, nə üçün ağlayırsın? Buyurur ki, mən Musab'ın keçmişini tanıyıram. Musab zəngin bir ailənin övladıydı. Hər kəs onu barmaqla göstərirdi. Amma indi bizi seçdiyi üçün, İslamı seçdiyi üçün bu cür ağır işkəncələrə məruz qalır. Musabın sonraki dövründən danışaq, Mədinədən bir dəstə bir heyət, əziz gənclər, əziz qardaşlarım, Mədinədən bir dəstə gənc heyət Musab ibn-i Allah Resulü'ndən müəllim istədilər. Onlara dərs keçsin, İslamı anlatsın. Allah Resulü da Musab ibn-i Ümeyri Mədinəyə müəllim olaraq göndərdi. Bir ildən sonra Allah Resulü Mədinəyə getdi. Allah Resulü bir ildən sonra Mədinəyə gedəndə getdi, gördü ki, Musab ibn-i Ümeyr 71 nəfəri İslam'a gətirib. Mədinəyə gəlir, gəlir, danışır İslamdan, Qurandan. Cəmaatı yığır başına, oranın
rəhbərlərindən biri gəlir ki, ney edirsən, niyə bu gəncləri yığıbsan başa? Deyir, gəl, sən də gəl. Nə üçün gəlir? Deyir, gəl, mən sənə İslamın dəyərlərini anladım. Əgər qəbul edərsən, nə gözəl, qəbul etməsən, sən hansı dini desən, mən onu qəbul edəcəm. Musab ibn Ümeyr İslamın dəyərlərini anladır, qarşısındakı müsəlman olur. Biraz keçir, digər rəhbərlərdən biri gəlir, o qövmün, tayfaların rəhbəri. Nədir, nəyə yığıbsan bu cəmaatı başına, nə danışırsan, nə anladırsan? Deyir, yaxın gəl, sən də yaxın gəl. Əgər dediklərim sənin xoşuna gəlsə, qəlbini oxşasa, dinləyərsən, qəbul edərsən İslamı. Əgər istəməsən, boynum qılıncdan incədir, boynumu vurarsan. Bu qədər çıxdığı yola inanır, bu qədər dininə bağlıdır. Yəni, boynunun, başının getməyinə razıdır. Qarşısındakı insan dinləyər, o da İslamı qəbul edər. Və Allah Rəsulu Mədinəyə gələndə 71 nəfər Musab ibn Ümeyrin sayəsində artıq müsəlman var. İlk İslamın döyüşü, müharibəsi, Bədir müharibəsi olub. Bədirdən sürətlə keçək ki, sizi yormayaq. Növbəti müharibə, Uhud müharibəsidir. Uhud müharibəsində Musab ibn Ümeyrin vəzifəsi əlində İslamın bayrağını ucada tutmaqdır. Bayraq önəmlidir. Önəmlidir ki, Allah Rəsulu önəmli dəyəri Musab ibn Ümeyrə veribdir. Musab ibn Ümeyr döyüşün bir yerində tutduğu bayraq sağ əlindən vurulur qolu, bayraq yerə düşməsin deyə həmin bayrağı sol əlinə alır. Bu dəfə düşmən onun sol qolunu vurur. Sol qolunu vuranda bayraq yerə düşməsin deyə bayrağı dişində tutur. Düşmən onun boynunu vuranda üzü üstə quma düşür. Təbii ki, bayraq növbəti sahabəyə keçir. Allah Rəsulu döyüşün bir yerində görür ki, Musab ibn Ümeyr yenə döyüşür. Qəribədir, Musab ibn Ümeyr şəhid olmuşdur. Amma döyüşür. Allah Rəsulu səslənir, ey Musab! Ey Musab deyəndə Musab çevrilir, baxır. Allah Rəsuluna, Allah Rəsulu baxır ki, bu Musabdır, Musab ibn Ümeyrdir. Deyir, ey Allahın Rəsulu, mən Musab deyiləm. Allah Rəsulu soruşur ki, sən kimsən? Deyir, mən Allahın göndərdiyi bir mələyəm. Səni bu döyüşdə qorumaq üçün, mühafizə etmək üçün gəlmişəm. Musab ibn Ümeyr bu döyüşə girməmişdən qabaq bir dua etmişdi. Allahım, nə olar mənə güc ver, qüvvə ver, bu döyüşün sonuna qədər Allah Rəsulunu qoruyum. Musab ibn Ümeyr duasını tuta bilmədiyi üçün, sözünü tuta bilmədiyi üçün Allah məni bir mələk olaraq Musab ibn Ümeyrin görkəmində göndərdi ki, həm düşmənin qəlbinə qorxu salım, həm də döyüşün sonuna qədər səni qoruyum. Döyüş bitdi. Allah Rəsulü sallallahu aleyhi və aleyhi və səlləm səhabələrlə Musab ibn Ümeyrin başının üzərinə gəldi. Gəldi, gördü ki, Musab ibn Ümeyr üzü üstə quma düşür. Sahabələrdən soruşdu ki, bilirsiniz bu niyə üzü üstə qumdadır? Sahabələr dedilər ki, ey Allahın Rəsulu, Allah və Rəsulu bilər. Mübarək Rəsul buyurdu ki, Musab bir söz vermişdi. Allahım, bu döyüşün sonuna qədər Allahın Rəsulunu qoruyum. O sözü tuta bilmədiyi üçün utandığından üzünü gizlədi. Fərqli yanaşmalar da var, amma bizim üçün əsas olan Allahın Rəsuluna söz vermək, Allaha söz vermək və o sözü tutub canını qoyub ortaya, qolunu qoyub ortaya. Elə sahabələr var idi ki, Uhud müharibəsində qolu yaralanmışdı, mane olurdu ona, qoyur ayağının altına, qolunu qopardır bədənindən ki, ey qol, bu yolda mənə manisənsə, sən mənə lazım deyilsən. Qolunu qopardıb Allah Rəsulunun yolunda döyüşür. Gəlirik biraz sonraya, Kərbalada bu hadisələrin şahidi oluruq. İmam Hüseyin əleyhissalam yanındakı dostlarına deyəndə ki, bunların işi mənimlədir. Gedin, siz rahat gedin. Siz getsəniz, bir dənə mən lazımam onlara. Ya biyət etmək, ya başımı bədənimdən ayırmaq.
İmama deyirlər ki, ey imam, səndən sonra bu həyatda yaşamaq nəyə yarayar ki, nəyə gərəkdir ki? Sən bizə vəd vermədinmi ki, biz bu yolda canımızı qurban verəcəyik, Allah bizi sənin baban Həzrət Muhammed Mustafa sallallahu aleyhi ve aleyhi ve selləmə qovuşduracaq. Allah bizi Həzrət Əliyə qovuşduracaq. Allah bizi digər peyğəmbərlərə qovuşduracaq. Allah bizi cənnəti ilə müjdələyəcək. Kərbəladan da sürətlə keçək. 44 günlük müharibəmiz. Kifayət qədər möcüzələr yaşandı. Və orada şəhid olan 3000-dən yuxarı bizim qardaşlarımız, bizim canlarımız vətənini sevən, millətini sevən, bayrağını sevən bayraq yerə düşməsin deyə özünü o mərminin qabağına atdı. Allaha inanmasan, Həzrəti Musab ibn-i Ümeyri tanımasan, Allahın Rəsulunu tanımasan, bayrağın sənin üçün həyatında nə dəyəri var, nə əhəmiyyəti var, bunu bilməsən, ona parça deyib keçməyəsən, üzərində də rənglər deyib keçməyəsən. Amma o bayrağı bayraq edən nə oldu? Şəhidlərimizin mübarək qanı. O qan, o bayrağın üzərində olan İslamın rəngi, o bayrağın üzərində olan bizim müstəqilliyimiz, müasirliyimiz, azadlığımız və üzərində olan hilal 8 cuşəli ulduz, cənnətin 8 qapısı. O gənclər inandı ki, bu bayraq uğrunda can qurban vermək, parça uğrunda can qurban vermək deyil. Bu bayraq uğrunda can qurban vermək, cənnətin 8 qapısından hansından istəsəm, o qapısından keçmək deməkdir. Burada özür istəyirəm, biz şəhidlikdən danışırıq, amma şəhidimizin atası var, Hacı Qiyas dayımız. Nə qədər etdik, yanımızda əyləşmədi. Onun da oğlunun bəlkə toxunar qəlbinə, amma gənclərimizə ibrət olsun deyirəm. Biz onun məclisində iştirak edəndə atası dedi ki, anası ilə danışanda bir söz dedi, ana, yaxın günlərdə gələcəm, amma bayrağımıza püçürüb gələcəm. Bilirdilər o qardaşlarımız. Bayraq nədir? Bayraq uğrunda döyüşmək nədir? Bayraq uğrunda can qurban vermək nədir? Allah Rəsulunun söhbətinə gələn bir səhabəsi var idi, həmişə uşaqla gəlirdi, yanında balaca uşağı ilə gəlirdi. Bir gün gördülər ki, o səhabə gəlmir. Allah Rəsulu soruşdu ki, bizim o dostumuza nə olur? Yoxdur, söhbətlərimizdə yoxdur, gəlmir. Səhabələr buyurdu ki, ey Allahın Rəsulu, onun bir az yaşlı uşağı var idi, o da bizim söhbətlərimizdə olurdu, sizin söhbətlərinizdə olurdu. O uşaq xəstələndi, dünyadan köçdü. Dünyadan köçməyini də sizə incitməmək üçün xəbər vermədik. Ondan sonra biraz elə bir özünə qapanıbdı. Çox cəmiyyət içərisində çıxmır, çox məsidə gəlmir, insanlarla ünsiyyət qurmur. Allahın Rəsulu çox narahat oldu o hadisədən xəbər olmadığı üçün. Durur digər sahabələri də götürür, gedirlər həmin o sahabənin ziyarətinə. Yolda qarşılaşırlar. Allah Rəsuluna salam, savab etdikdən sonra sual verir. Allah Rəsulunun sual vermə metodu var idi, qarşındakını düşündürsün. Yaxud ondan cavab alıb, yenidən ona yeni üfüq atsın. Deyir ki, istəyərdim mi övladın yaşasın? Boya başa çatsın. Evlənsin, ailə, uşaq, övlad sahibi olsun. Yaxşı iş, güc, pul var, dövlət sahibi olsun. Sən də ondan dünyada istifadə edəsən. Cavabını almır. Allah Rəsulu həmin sahabədən cavabını almır. Arxasına yeni bir sual verir. Yaxud sən dünyadan köçəndə, xanımın da səninlə bərabər dünyadan köçəndə, cənnətin 8 qapısından hansından istəsəniz, girmək istəyəndə sənin o övladın, gənc, az yaşlı olan övladın ki, səndən qabaq dünyasını dəyişib, cənnətin 8 qapısından hansını istəsən qapısını açsın, sən də xanımın da birlikdə o cənnətə girəsiniz. Həmin sahabə deyir ki, ey Allahın Rəsulu, əlbəttə deyir, bu dünya fani dünyadır. Mən yaşasam nəyi dəyişər? Övladım yaşayıb mənim kimi bir həyata, dünyaya sahib olsaydı nəyi dəyişərdi? Bir halda ki, mən ahirətdə Allaha inanmış bir insanam.
Ahirette o çetin günde gidenler, cennete girmek herkesin arzusudur. Şehit öz yakınlarından 70 nefere şefaat ediyor. Ben cennete girmek isteyende, yani 8 kapı bu demektir ki, cennetin hansı məqamına, hansı mertebesine istesen girebilirsin. Menden önce kapını açacaksa, ne güzel, ne yaxşı ki dünyasını değişir. Sahabeler bu hadiseni görende garibelerine gelir, deyirler ki, ey Allah'ın Resulü, bu iş, bu hadise ancak bu kardeşimize mi məxsusdur? Yoksa sonradan gelen insanlara da mı şamildir? Muhammed ve Ali Muhammed'e salavat zikrediyor. Torpağ uğrunda, vətən uğrunda, din uğrunda, namus uğrunda canlarını qurban veren şehitlerimizin ruhlarına salavat zikrediyor. On dört masumun Kerbala şehitlerinin ruhlarına salavat zikrediyor. Sahabeler soruşur ki, ey Allah'ın Resulü, bu hal ancak ona mı şamildi, yoksa diğer insanlara da mı şamildi? Allah Resulü buyurur ki, her kim evladı gənc ikən dünyasını değişer, şehit olar. Ata ana bu musibete sabredip, bu işin Allah'tan olduğuna inanarsa, özü de ibadetine, itaatine dikkat yetirerse, bu her bir ümmetimin ferdine kıyamete kadar şamildir. Aziz ve değerli Müslümanlar, mümin kardeş ve bazılarımız, olabilsin diğer burada şehit anaları, şehit ataları, şehit kardeşleri, şehit yakınları var. Her aileden demiyorlar ki, her tayfadan, her nesilden bir kurbanımız yetti. Allah yolunda bir kurban verildi. O akan kanlar milletimizin ruhuna, canına, kanına aktı ki, bugün biz toplu olarak, millet olarak bu gecelerde bu değerlerimizi sizinle bilinçle bölüşürük. Biz o şehitlerin atasına, anasına bakanda görürük, ekseriyetinin kalbinde iman var, İslam var, ibadet var, vətən sağ olsun deyip gereçliği zaman bu vətən uğrunda mən də canımı qurban verməyə hazıram deyirlər. Cüleylibdən Musab ibn Ümeyr'e keçdik, qaydım gənclərə söz vermişim, üç gəncin əhvalatı. Biri atsız idi, birini dedik, digəri Cüleylibdi. Hər Allah Resulunun yanına bir şey üçün gəlirdi, Cüleylib də bir şey üçün gəldi, ey Allah'ın Resulü. Gənclərimiz diqqət eləsin, diqqətlə qulaq asaq Allah xatirinə. Diqqətlə qulaq asaq bu hadisə sizin üçün, hər birimiz üçün, sadəcə gənclər deyil, böyüklərimiz üçün də lazım olan məsələdir. Cüreylib Allah Resuluna deyir ki, ey Allah'ın Resulü, icazə ver, nə deyirsən eləyim, amma bir günah var, adını deyib də üstünə bir də gəlməyəcəm, mən zina eləyim, günah eləyim. Allah Resulü'nün yanında sahabeler var idi. Ellerini attılar kılınca ki, ey Allah'ın Resulü, icazə ver bunun boynunu vurak. Necə ki, bizim içimizde bazı Müslümanlar, bazı müminler var. Biri səhv xata eləyən kimi kılıncı elindedir. Sözü elindedir. Zəhər kimi, ox kimi insanların kalbine batır. Ona İslamı değerleri anlatmak yerine, Kur'an değerlerini anlatmak yerine. Kardeşim, yaxınlaş, dərdin nədir? Sıxıntın nədir, niyə bu hala düşübsən demək yerinə əlini qılıncına atır. Həmin sahabələrdən də var idi o gün üçün. Əlini atdı qılıncına ki, ey Allah'ın Resulü, icazə ver Cüreylibin boynunu bırak. Bu nə cürətdir? Sən Allah'ın Resulusan, səndən hərə bir şey istəyir, öz ehtiyacını istəyir. Bu gəlib deyir ki, ey Allah'ın Resulü, icazə ver, mən günah edeyim. Allah Resulü yaxınlaşdırır onu yanına. Yaxınlaş, gəl. Bunu bugün bu günah bataqlığının içerisinde olan hansı gəncimiz varsa Allah Resulunun o yaxınlaş gəl xitabını özü üçün çıxa bilər. Elə bilsin ki bugün bu gecədir Allah Resulü oturub, Allah Resulunun məclisidir və Allah Resulü o gənci yaxınlaşdırır yanına ki gəl. Çünki Allah'ın Resulü ölmüyor. Necə Quran-ı Kerim'de ayet var. Allah yolunda öldürülənlərə ölü deməyin. Onlar diridirlər, lakin siz bunu dərk eləmirsiniz. Əgər şəhid haqqında ayet bu cür buyurursa Allah'ın Resulü, Allah'ın sevip seçtiği bir peygamber idi, nebi idi. Onlar ölmediler.
Dahi şairimiz Nizami Cenzevi buyurur ki, ölüm ölmek değil, ölüm bir yerden başka bir yere yer değişmektir. Ve Allah'ın Resulü buyurur ki, her gün akşam olar, sizin emelleriniz bana gösterirler. Yaxşı emellerinizi görürüm, sevinirim. Pis emellerinizi görende narahat olarak istiğfar dileyelim Rabbimden. Ve Cüleylib Allah Resulü'ne bu cesaretle sualı verende Allah Resulü buyurur ki, ey Cüleylib, yakınca. Elini koyur Cüleylib'in küreğine, buyurur ki, ey Cüleylib, senin o menden istediğin çirkin bir iş var. İsteyersen onu senin ananla kimse etsin. Yok ey Allah'ın Resulü. Bacınla nece? Yok ey Allah'ın Resulü. Halanla nece? Bibinle nece? Bibin kızıyla, dayın kızıyla, halan kızıyla, emin kızıyla dedikçe Cüleylib başını salıp aşağıya. Başı secdeye değecek kadar utanacak halda bedeni titriyir, utanır. Allah'ın Resulü'nün eli de hemen Cüleylib'in küreğinde. Buyurur ki, ey Cüleylib, sen istemirsen, sen istemediğin kimi burada oturanlar da istemir. Bak burada oturanların sen günah etmeyi istediğin hanım kimdirse burada oturanın ya birinin halasıdır, ya birinin anasıdır, ya birinin bacısıdır, ya birinin kohumudur. Buradakilerden birininkidir. Sen istemirsen bunlar da istemir. Cüleylib o gece tövbe etti. Cüleylib'in tövbesi Allah katında kabul olmuş tövbelerden olduğu için inanmırız içimizde bu tür günah içerisinde olan gençlerimiz var ama varsa da bu gece onun da tövbesi olsun. Allah o tövbeye hatır o gençlerimizin de tövbesini kabul ediyor. Allah Resulü buyurdu ki, ey Cüleylib, ged evlen, aile kur. Evlenmek aslında dinin yarısı Allah'a iman elemek ise yarısı da evlenmekle tamamlanır. Allah Resulü buyuruyor ki, gençlerinizi, subaylarınızı evlendirin. Onların evlenmesi için kömek olun. Şimdi bu gecede üreğinde, arzusunda evlenmek olan gençlerimiz de var. Uca Rabbimiz bu geceye hatir nasip etsin. Allah isteyen formada onlar da güzel aileler kursunlar. Cüleylib'e de Allah Resulü buyuruyor ki, Cüleylib, ged evlen. Kime alsın? Medine'de onu yani ahlakını normal olmayan bir adam kimi tanıyırlar. Get filançasının kapısına. Cüleylib o kapıya gedende ata ana eşidir. Kimsen, ne için gelipsen bizim sana verilecek kızımız yoktu. Kız perdenin arkasından bu şeyi sözü eşidende der ki, siz onun gelişine değil, onu gönderene bakın. Onu kim gönderip bu kapıya? Onu Allah'ın Resulü gönderip. Allah'ın Resulü gönderilen kapıya yok mu deyilen? Allah Resulü gönderip onu. Ben Allah'ın Resulü'nü sevirem. Allah Resulü gönderip beni ona layık görürse ben gedirem. Atam anamsınız, size kurban olum ama bu işte bana mani olmayın. Razılık verirler. Hele ki dövüşlerden biri emrolunur, cihad emri. Cüheylib'in ilk toy gecesidir, evlilik gecesidir. Cihad emrolunur. Medine'de yayılır ki artık seher cihattır. Cüheylib öz hanımına, ailesine yakın gitmeden Allah Resulü'nün sırasında, sefinde yer alıp dövüşe gelir. Dövüşte bir neçe nefer şehit olur. O şehitlerin içerisinde biri de Cüleylib'dir. Allah Resulü dövüş bitir, kurtarır, sahabelerinden soruşur ki, bir itiğimiz var mı içimizde? Neçe kardeşimiz şehit olur? Sayırlar filançes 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 Cüleylib'in adını saymıyorlar. Çünkü hele kalplerinde bir rahatlık yoktu ki Cüleylib derin bir tövbe eleyip Cüleylib artık Müslümanların sırasına seflerinde yer alıp. Allah Resulü bu sözü İmam Hüseyin Aleyhisselam hakkında demişti. Hatırlayarsınız yeminci. Hüseyin mendendir, ben de Hüseyin'den. Buyurulur ki tarihte bu söz iki yerde değildir. Bir İmam Hüseyin Aleyhisselam'ın hakkında, bir de Cüleylib hakkında. Hüseyin mendendir, ben de Hüseyin'den. Cüleylib mendendir, ben de Cüleylib'den. Benim Cüleylib'im şehit olup. Allah'ın Resulü buyurur ki, benim Cüleylib'im şehit olup. Cüleylib'in değerini diğer sahabelere anlatmak için
digər qiyamətə qədər gələn gənclərə anlatmaq üçün səmimi, ixlaslı tövbənin dəyərinin Allah qatında nə qədər üstün, əzəmətli bir iş olduğunu göstərmək üçün buyurur ki, Cüleylib məndəndir, mən də Cüleylibdən. Bitti mi bu hadisə? Bitmədi. Cüleylib'lə qutardı mı? Qutarmadı. Allah Resulundan bu tərəfə qiyamətə qədər nə qədər gənclər səhv yolda, əyri yolda, fərqi yoxdur zina etmiş olsun, fərqi yoxdur qumar oynamış olsun, fərqi yoxdur içki içmiş olsun, fərqi yoxdur bu gecədə Allah evinə gəlib mələklər yeryüzünə ətir səptiyi vaxt, mələklər sizin oturduğunuz yerin ətirini öz üzərlərinə çəkib mələküt aləminə qalxdığı vaxt mövzu gəlib deyə deyirəm, çölə çıxdığımız zaman bir də görürük ki, gənclərimizin əlində siqaret. Bəlkə öz nəfsinizə bəraət qazandırmaq üçün deyəsiniz ki, bəzi müştəhidlər deyir halaldır, bəzisi deyir haramdır. Halalı da, haramı da hamısını qoyuruq kənara. Kainatda nə varsa Allah buyurur ki, kainatda nə varsa ey insan sənin üçün yarattım. Səni də özüm üçün yarattım. Allah'ın Resulü israf etmeyen bir peygamber, qənaətsiz bir peygamber, evinde bir yemeğin böğründe ikinci yemeği olmayan bir peygamber, en çok xərclədiyi pul ətirədir. Ətir için pul xərcləyir. Müslümanın üzerinden ətir yiyecekler. Kur'an buyurur ki, o şeyler ki sizin malınıza ve canınıza zarar verir, haramdır. Ne farkı var ki, hansısa efendi, hoca, ağa, müctehid, alim desin ki, filan bende göre haramdır, filan bende göre haram değil. Senin aklın var, şuurun var, düşüncen var. Allah sana akıl verip ki, hatta öyle bir firma, öyle bir şirket yoktu ki, çıxarttığı, istehsal ettiği bir məhsul için milyonlarla pul xərcləyib onu reklam etmesin. Yegane məhsuldur ki, üzerinde yazılır, sigaret çekmek sizin sihhetiniz için zararlıdır. Öyle bir hala düşmüşük ki, o büyük hərflərlə yazılmış, belki de balaca yazılabilir diye, çok da dikkatimizi çekmezdi. Ama kutunun üzerinde yazılıp sigaret çekmek sizin sihhetiniz için zararlıdır. Haramdır, qadağadır. Haram nedir? Niye özümüzü korkutak haramla? Haram qadağadır, yani sənə zərərdir. Ciyərinə zərərdir, böyrəyinə zərərdir, ürəyinə zərərdir. Hüceyrələrinə zərərdir. Bugün burada gənclərimiz əyləşib. Biz 22 gündür ki, Allah şahidimiz olsun, çalışmışıq bütün əziyyətləri, bunu minnət üçün demirəm, bizim borcumuzdur. İşimizin haqqıdır, vəzifəmizin haqqıdır. Nə ediriksə sizin üçün edək. Görürəm, yorulubsuz, mən də dayanıram. Bəzi dostlarımız var, burada da əyləşiblər. Sual verirlər, hacı, niyə yorğunsan? Deyirəm, yatmamışam. Deyirlər, niyə yatmayıbsan? Deyirəm, vallah, vaxtım olmuyor. Və mənim kimi də, bax, digər burada qardaşlarım olsun, digər məsələ əhli olsun ki, bu 22 gündə yatmağa vaxtımız olmuyor. Çalışmışıq ki, Allah üçün sizin qarşınıza çıxaq, bir xidmət göstərək, bir şeylər ortaya qoyaq. Siz bizim qardaşımızsınız, siz bu millətin, vətənin övladlarısınız, siz bizim canımızsınız, bunu bizə dinimiz öyrətdi. Müslüman qardaşı mümin üçün bədəninin əzası, vücudunun əzası necə ağrıyırsa, o cür ağramırsansa, bizdən deyilsən. Allahın Resulü buyur ki, mən səni tanımıram, sən mənim dinimdən deyilsən. Bu hədislər bizi qorxudur, biz də öz məsuliyyətimizi hiss eləməyə çalışırıq ki, bax burada oturan qardaşlar, sabah məhşər günü biz bu dəyərləri onlara anlatmasaq, yorularlar deyə tez kəsib söhbətimizi, dəyərlərimizi çatdırmasaq, məhşər günü iki əli yaxamızdan yapışır ki, demədiniz, anlatmadınız. Bir hadisəni anladım, bir türk Almaniyaya gedir, Almaniyada tanış olduğu bir dostu olur. Bu dostuna Kur'an hediye edilir. Hemen Alman Hristiyan dinindedir. Bu Kur'an'ı hediye verende Alman çok teşekkür edilir. Alır, açır, okuyur. Üzerinden bir yıl kestikten sonra hemen Türk'le görüşende Türk'ü basır bağrına, sinesine. Deyir, Allah için seni ben çok sevirəm. Sen benim, ailemin, övlatlarımın imanını xilas elədin. Ama deyir, bir de sana bir qəzəbim var, hersim var. Həmin türk deyir ki, bu sevgi hara, bu qəzəb hara, bu kin hara, nifrət hara. Deyir, nə olardı? Sən bir il bundan öncə, yox, iki il bundan öncə gəlsəydin. Mənim bir atam var idi, bütün həyatı, yaşayışı İslam'a uyğun idi. Amma dünyadan Hristiyan kimi getdi.
İki yıl, üç yıl bundan önce gelseydin, atam da Müslüman olup Allah'ın huzuruna bir Müslüman kimi geçseydin. Niye yetiştiniz? Allah'ın Resulü sallallahu aleyhi ve aleyhi ve sellem görende ki bir Yahudi dünyasını değişip onun cenazesine kalkır. Sahabeler deyir ki, ey Allah'ın Resulü, o gelen cenaze Yahudi cenazesidir. Biz niye onun ayağına kalkırız? Buyurur ki, o öldükten sonra ne Hristiyan ne Yahudi olur. O gelen cenaze insandı. İnsan olduğu için ayağa kalktı. Medine'de bir genç Yahudi var idi. Allah Resulü dediler, ey Allah'ın Resulü, son nefeslerdi. Canını tapşırır, canını tapşırabilmir. Allah'ın Resulü sahabelerle birlikte kaçarak geldi onun evine. Atasına dedi, icaza verirsen sen, ben kelime-i şehadeti buna dedirdim. Dedi, ey Allah'ın Resulü, Yahudi de olsa ama kalbinde sana bir sevgisi var idi, dedir. Allah Resulü ona kelime-i şehadeti dedirttikten sonra ruhunu tapşırdı. Sanki deyir, Allah'ın Resulü uçmağa kanadı yok idi uçsun ki, bir nefer insanı Allah'ın huzuruna Yahudi kimi değil, Müslüman kimi yola saldı. Bir yerde de buyurulur, bir genç bu tür can verirdi. Allah Resulü sahabelerle geldi, gelip çatanda hemen Yahudi dünyasını değişti. Allah Resulü buyurdu ki, çatabilmedi. Çatabilmedi, elimizden gitti. Bugün bizim genç kardeşlerimiz Allah'ın evine gelip, Allah her birinizden razı olsun. Allah bu geceni vesile etsin ki Allah'ın evinden kopmayasınız. Bütün gittiğiniz ne kadar eğri, hoşa gelmez, Allah istemediği, Allah razı kalmadığı yerler varsa o yerlerin hamısını terk edip ister mescitte ister evlerinizde Allah'a bağlanasınız. İmam Hüseyin Aleyhisselam buyurdu, Allah'ım seni tapan neyi itirip, seni itiren neyi tapın? Biz Allah'ı tapsak neyi itirmişik? Alemlerin Rabbi olan Allah seni isteyir. Alemlerin Rabbi olan Allah senin tövbeni isteyir. Ve buyurur ki bir hadisi kutsuda, benden tövbe ettiği zaman beni ne kadar sevindirmiş olduğunu görseydi, ruhu bedeninde kalmazdı, ruhu bedenini terk ediyordu. Allah senden tövbe istiyor. Bazen burada da insanların önünü kesen insan var ki, adamın 70 yaşı vardı, 70 yaşında tövbe eledi. 70 yaşında da tövbe olar. Sen atasan, senin 50 yaşında evladın senden üst çevirip gidip, bir gün pişman olur, bütün pis emellerine yok deyir, gelip senin ayağına düşür, ayaklarını kucaklayıp, ey ata beni bağışla, ta bundan sonra sağlam, yaxşı, vicdanlı, imanlı insan olacağım. Ata olduğun halde o evladı bağışlayırsan, bağışlar mısın? Bağrağa basırsan. Uca Rabbimiz buyurur ki, ata ananızın size olan sevgisi benim sevgimin yanında bir zerre de atmışam onların kalbine, ona göre o kadar sizi sevirler. Ona göre bu kadar yanlışın, sefin, kusurun, hatan olmağına bakmayarak gidip ayaklarına düşende, gidip onun boynunu kucaklayanda bağışlayırsan. Alemlerin Rabbi olan Allah'tan söhbet gelir. Allah buyurur ki, Allah lanet etsin o kullarıma ki bendelerimi menden korkudurlar, uzak salırlar. Korkutmayın Allah'tan. Allah bizi sevir, Allah bizi ister. Bak bu gecelerin hikmeti sırrı bundan ibaret ki, ey kulum kim olursan ol gel. Ne kadar günahın var gel. Şeytan diyende ki, Allah'ım duracağım yolu üstünde, sana doğru gelen insanların beşte üçünü azdıracağım. Alemlerin Rabbi olan Allah buyurdu ki, onların günahı yeri göğleri ehate etse bile yeter ki bir defa tövbe eylesinler. Son gencimiz, üçüncü gencimiz, bununla diyelim bitirelim. Ebu Mehzure. Bilal Habeşi'ni bilirsiniz. Bilal Habeşi dili şirin olur. Hemşe ezan verende eşhedü yerine ezhedü diyermiş. Bir günde ezan verende gençler yığılıp bir 10 nefer Bilal'ın ezanını lağa koyurlar. Allah Resulü o sesleri eşidir ama görür ki içerisinden yakşı bir ses gelir. Yanında sahabelerden gönderir ki gel onlardan soruşuyor onların içerisinde o yakşı sesi olan hansıdır. Çağırır, hem uşağın da Allah Resulü'nden hiç hoş gelmez. Ata ana müşrik, özü de onların yetiştirdiği evlat, Allah'ın Resulü, İslam'ın ilkin dövürleri, Allah Resulü sevmir. Allah Resulü çağırır yanına, o elde ne hikmet var idiyse koyduğu kürek, baş, beyin, hamısı değişir. O elin içinde ne hikmet var idiyse. Bugün bizim burada değerli hekimlerimizle işleyen bir mütexessimiz de oturuptu. İndi muhalice metotları var, elden, kenardan filandan tuturlar, muhalice edirler. Allah Resulü'nün yanına gelen de Ebu Mehzure soruşur ki, sesi yakşı olan sen idi. Deyir ki, bəli, mən idim. Allah'ın Resulü filan da demir. Çünkü hoş gelmir, sevmir. Məcburiyyətdən gəlib
İndi qorxu da var, sanda görəsən Allahın Rəsulu mənə nə edəcək? Allah Rəsulu o uşağın həddinə, oturduğu yerə qədər enir. Əlini də qoydu onun belinə. Bir də o səsləndirdiyin əzanı təkrar bir də səsləndirə bilərsən, bir səsləndir, baxam. Özü deyir, deyir ki, mən deyir, Allah Rəsuluna xoşum gəlmir. Amma nə tilsim idi, nə hikməti idi, sən bilmirəm, məni deyir, saldı o tilsimin sirrinin içərisində, deyir, dedim. Əzanı dedim, deyir, sənin nə gözəl səsin var. İstəyərsən mənə müəzzin olasın. Özümdən də bir ixtiyar dedim ki, Əşhədu ən la ilahə illallah və əşhədu ənnə Muhammədən abduhu və rəsulü. Şəhadət gətirirəm ki, sən Allahın rəsulusan, Allahdan başqa Allah yoxdur və sən də Allahın rəsulu və qulusan. Allah Rəsulunun ikinci müəzzini də Əbu Məhzurə olur. İslamda məhşur. Əziz qardaşlar, tövbənin yaşı, zamanı yoxdur. Uca Rəbbimiz bizə fürsət verib, bu gecələr bir fürsət gecəsidir. Son olaraq ona da toxunum ki, bəzi gənclərimizdə sual formalaşır. Bu gecə əməllərindən biri də başa Quran qoymaq gecəsidir. Nə üçün biz başımıza Quran qoymuruq? Biz bunu siz burada fürsətdir deyə deyirik. Biz bu əmələ qarşı deyirik. Amma özünüz də görürsünüz ki, çalışırıq Quranı başa çor-çorana qoymağın yerinə, içərisindəki hökmlərdən xəbərsiz qəflət içərisində qoymağın yerinə sizə elan edək ki, bizim məscidimizdə Quran kursumuz var. İnşallah Ramazan ayından sonra gəlib yaxınlaşa bilərsiniz. Biz sizin qardaşınızıq. Burada xütbə çıxış eləməyimizə baxmayın. İstədiyiniz vaxt, istədiyiniz formada gəlib rahat ünsiyyət qurub dərdinizi, sözünüzü deyə bilərsiniz ki, bir dərdimiz də Allahın kitabından uzaq düşməkdir. Ey Hacı Əmir, ey Hacı qardaş, ey Hacı Rıza müəllim, ey Hacı Sultan müəllim, yəni burada olan bizim heyətimizin hansı olursa olsun, mən dərdliyəm, Allahın kitabından uzaq düşmüşəm, istəyirəm ki, o kitabı bu günə qədər başımın üstündə qoyurdum, içərisindən xəbərim yox idi. Amma bu günləri onun içərisində nə yazılıb, ondan da xəbərim olsun, onu öyrənmək istəyirəm. Bunun üçün məscidimizdə şərait var. Ramazan ayında kəndin imamını evə qonaq çağırırlar. İmam evə gəlir, iftar vaxtı əzan verilir, deyir, olar mən keçim bir namazımı qılım, sonra iftar edeyim. İmama şərait yaradırlar. İmam girib içəridə namaz qılanda görür ki, pəncərə açıqdır. Külək vurdu pəncərənin qarşısındakı pulları səhvdi evin dörd bir tərəfinə, yığır həmin pulları qoyur Quran-ı Kərimin arasına. Ev sahibinə də yadından çıxır, unudur desin ki, sizin pullarınız Quranın arasındadır. İftarını eləyir, gedir, gedəndən sonra xanım kişiyə, kişi xanıma bizim evdə pulumuz var idi, necə oldu bu pul, kim götürüb? İmam. Onsuz da bədnam deyirlər də, imamların adı da bədnamdır. Bir fürsətdir imama da bir ad qoymağa ki, imam pulu oğuluyor. Sən ki, hörmət izzətdən imamı çağırmışdılar iftara. Bir il imamdan soyuq münasibət. Yaxın getmirlər, dərdlərini demirlər ki, imam bu pulu oğuluyubsan, bu yarısını qaytarır, bir üstə birini verir. Bir ildən sonra imam bunlara yaxınlaşır ki, nədir sizin bu dərdiniz, məndən bu soyuq münasibətiniz? Bir deyin, mən də bilim, siz məni çağırdınız evinizə, o gün bu gün məndən münasibət kəsilir. Deyir, valla soruşursan biz də deyək, biz səni evə iftara çağırdıq, mən evdə xanıma dedim ki, hörmətli imamdır, filandır, belədir, belədir. Gəldim pulumuzu uğradım, get. İmam başlayır hönkür-hönkür ağlamağa. Deyir, niyə ağlayırsan, götürmüşdün verərdin də. Deyir, ona ağlamma. Ona ağlayıram ki, mən düşündüm ki, siz müsəlmansınız. Evinizdə Quran var, o pulları qoymuşam Quranın arasına, açıb oxuyanda orada görəsiniz. Mən nə bilim ki, siz müsəlman olduğunuz halda bir il Allahın kitabını açıb içərisində baxmayasınız. Əziz qardaşlarım, bugün mod düşübdür. Bir-birimizə üstü gümüş suyuna batırılmış, qızıl suyuna batırılmış, dəri ilə üzlənmiş, bahalı-bahalı Quranları hədiyə edirik evimizin içərisində toz, torpaq üzərini basır. Məhşər günü bizdən üç şey şikayət edəcək. Məscidlər, Quranlar, Əhl-i Beyt. Məhşərdir, məhşər günü şikayət edir Allahın kitabı ki, ey Rəbbim, mən bu mömindən, bu müsəlmandan şikayətçiyəm. Üstüm toz torpaq bastı evində, açıb bir dəfə məni oxumadı. Məscid şikayət edir, Allahım evinin yanında var idim, bir dəfə qapını açıb içəriyə girmədi.
Elə fürsət düşmüşsən deyək, məscidin həyətində gəlib gəzən insanlar var. Sağlamlığı üçün çalışır, bədənim sağlam olsun, qan dövranım yaxşı işləsin. Amma 8 ildə bir dəfə məscidin içərisində girməyin. Nə qazanasın, yürüyüşlə bir 5 ildə artıq yaşa, 10 ildə artıq yaşa, imansız yaşayıb Allahın huzuruna gedəsənsə, Allah səndən sual eləməyəcək məscidin həyətində 10 dövrə, 15 dövrə, 20 dövrə, 10 min addım, 20 min addım fəxr eləyə dostlar tanışar göstərirdim. Bəs niyə içəriyə girmədin ki, burada bu qədər insan nə iş görür? Niyə girib bu məscidə? Nə var burada? Və üçüncü əhl-i beyt imamları Allahım haqqımızı tapdadılar, zülm elədilər, bizə işkəncələr verdilər. Allah Rəsulu məhşərdə dizini vurar yerə Allaha şikayət edir. Ey aləmlərin Rəbbi olan Allah, şikayətçiyəm bunların düşmənlərindən. Allah buyurar ki, qalx. Qalx ya Muhammed. Onların düşməni, Qur'anın düşməni, Əhl-i Beytin düşməni, məscidin düşməni elə mənim də düşmənimdir. Qalx ya. Bu yerdə biz də qalxaq ayağa. Allah hər birinizdən razı olsun. Uca Rəbbimizin lütfü, rəhməti, bərəkəti hər birimizin üzərinə olsun. İnşallah namaz qılacağıq. Namaz cəmaat şəklində qılınmır, amma inşallah toplu şəkildə bir yerdə gecə namazı, əhya namazının Qədir gecəsinin namazı qılınacaq. İnşallah sonra dövşən kəbri oxunacaq, sonra da dualanılacaq. Haqqınızı halal eləyin. Allah hər birinizdən razı olsun. Gecəmiz mübarək olsun.